Sürat sönümün elədiklərini hələ illər keçdikcə bəlli olacaq. Bax, Yeganə xanım, Allah canını sağ olasın, Allah yoldaşını rəhmət eləsin. Onun qabağına çay qoyub, özüm mənə bilənləri elə şeylər danışdı ki, dedim mənə özümə deyəsin. Çox neçə il bundan qabağı danışdım. Üzr istəyirəm, yoldaşım rəhmətlə. Çox sıx münasibətdə olublar. Xoşbulaq yaylağında mən şəxsən öz əllərimlə onlara çay süzmüşəm. O vaxtdan xeyriyyətçi olaraq onu elə tanımışıq. Xoşbulaq yaylağında olan evi də o kiməsə bəxşiş kimi verir. Onun bir də bu Məqsədi qəsəbəsi deyilən bir yerdə onun villası var. Yəni onu hamı da görübdür, görməyənlər də. Yəni mən deyirəm ki, onu daha hədiyyə edibdir. Yəni həmişə o xeyriyyətçi işlərlə